Müdafiə Nazirliyi tərkibində ordu kapitanı vəzifəsini daşıyan Vahid Şamiloğlu Rızayev hərbi prokurorluqda aparılan araşdırma zamanı rüşvət almaqda təqsirli bilinərək tutulub. Kapitan Cinayət Məcəlləsinin 312.1-ci rüşvət vermək, yəni xidməti vəzifəsinin səlahiyyətlərinin icrası ilə əlaqədar hər hansı hərəkətin edilməsi və ya belə hərəkətin edilməsindən imtina olunması müqabilində vəzifəli şəxsə onun özü və ya üçüncü şəxslər üçün birbaşa və ya dolayı yolla şəxsən və ya vasitəçidən istifadə etməklə maddi və s. nemət, imtiyaz və ya güzəşt təklifi olunması, vəd edilməsi və ya verilməsi maddəsi üzrə ittiham olunur. Şübhəlinin işinə Bakı Hərbi Məhkəməsində baxılacaq.